Bizim 4-cü incə dərəsi şöylənimiz alınmış elan olundu deyirəm. Çox möhtəşəm bir növbəti dəfə özünün möhtəşəmliyi ilə bizi valeh elədi. Mən Çiçək xanıma xüsusi təşəkkürümü bildirirəm. Bu şöyləndə bizim dəyərli şairlərimizi hər dəfə anırlar. Bu dəfə də mənim mərhum atam rəhmətli Dəmirçioğlunu anıldı. Onun büstünün açılışı oldu. Çox gözəl, çox təsir edici anlar baş verdi orada. Ona görə də ki, bir daha deyirəm Çiçək xanıma və bütün onun ətrafında olan heyətə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm. Çox möhtəşəm idi. Mən arzu edirəm ki, bu bizim şöylənimiz bir daha hər il daha da gözəl, daha da geniş büsat alsın, daha da möhtəşəm olsun. Sağ olun, var olun. Təşəkkürümü bildirirəm. Dindirmə məni, dindirmə. Dindirmə dindən olanı. Çiçək açıb gül becərən, çiçəkdən, güldən olanı. Bu el bizim, oba bizim, yaşamağa gəlmir üzüm. Ağla gözüm, ağla gözüm, obadan eldən olanı. Ağamalı qəlbi şana, dözənmirəm bu hicrana. Yaldan aşan o karvana, yetirin yoldan olana. Və indi oxuyacağım sözlər bizim böyük şairimiz Məmməd İlqarın sözləridir. Allah ona da can sağlığı versin. Həmişə gəlsin bizim başımızın üstündə belə ağsaqqallıq eləsin. Sağ olun.